Salam əziz izləyicilər, xoş gördük sizləri. Magen David qrupunun təşkilatçılığı ilə Monitoring TV-də mən Zeynəb Məmmədlinin təqdimatında milli dəyərlər verilişi yenə sizinlədir. Hamınızı buradan ürəkdən salamlayıram və hər kəsə xoş ovqat arzu edirəm. Mənim bugün çox maraqlı bir qonağım var. Əminəm ki, hamınız onu gördükdə verilişimizin nə qədər gözəl keçəcəyini artıq təmin edirsiniz. Çünki bilirsiniz ki, hər bir dövlətin ən önəmli milli mənəvi dəyəri onun dinidir. Və İslam dini də bizim milli mənəvi dəyərlərimizin ən önəmlisidir və bizim sərvətimizdir. Çox təəssüf ki, bugünkü gün İslam dini dünyada biraz, necə deyərlər, gözdən salınmağa çalışılır. Amma onu İrşad Miri, bizim dinşünas, ilahiyyətçi, bizim maarifçi bir vətəndaşımız deyək, ən önəmlisi. Bu, İslam dinini öz düşüncələri ilə, öz fikirləri ilə, öz araşdırmaları ilə əsil necə olmasını insanlara ispat etməyə çalışır. Və bugün bildiyiniz kimi, mənim qonağım dəyərli dinşünas, ilahiyyətçi İrşad Miridir. Elşad müəllim, xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm Zeynəb xanım. Sizə Elşad bəymi, Elşad müəllimmi desək? Ürəyiniz istədiyi kimi, hansı ürəyinizə yatırsa. Elşad bəy, onda belə deyək. Bayaq dediyim kimi, İslam dini, ümumiyyətlə dinlər götürdükdə dünyada dövlət və din, belə bir, bilirsiniz ki, hər kəsi maraqlandıran mövzu var və çox fikirlər gəzir ki, din hər zaman dövlətin insanları idarə etməçiliyində çox böyük bir rol oynayır. Bunun haqqında fikirləriniz? Ümumiyyətlə, dinlərin, belə deyim, adları sonraki dövrlərdə ortaya çıxmadı. Əslində, Allahın göndərdiyi bir din var, bir yol var. Həmin yolun adı Allah İslam adlandırır. İslam da xüsusi olaraq bizim bildiyimiz mənada bir dinin adı deyil, yolun adıdır. Deyək ki, böyük bir prospektin adıdır. İnsanlar sonraki dövrlərdə özlərindən yeni din çıxararaq adlar qoyubdular. Məsələn, deyək ki, bizim Hinduizm dediyimiz din əslində Hindistanda və yaxud da İngilislərin adlandırdığı kimi Hind çayı ətrafında yaşayanlara verdikləri ümumi bir dini anlayışdır. Amma onlar öz dinlərini baxırsanız ki, Sanatana Dharma adlandırırlar. Məsələn, orada bundan başqa, Hinduizmdən başqa, deyək ki, Sihizm deyilən din var, Cainizm deyilən din var. Müxtəlif elə dini qruplar var. Və yaxud da Buddizm. Buddizm Hinduizmin içindən çıxan bir məzhəb olub. Onların bəzi yanaşmalarını qəbul eləməyib, ondan sonra Buddizm kimi formalaşıb və təsəvvür edin ki, Hindistandan kənarda geniş vüsət almış bir din olaraq qarşımıza çıxır. Bu da Buddanın adı ilə, Siddhartha Gautamanın adı ilə əlaqəlidir. Onun da bu qədər geniş vüsət almasına səbəb həmin dövrdə mövcud olan imperatorluq olur. Həmin o imperatorlarından biri olan Akosha bunu rəsmi din halına gətirir. Rəsmi din halına gətirəndən sonra Buddizm artıq həmin o imperiyanın rəsmi ideologiyasına çevrilir. Ona görə geniş vüsət alır. Bundan başqa, məsələn, baxırıq, Yahudilik əslində bir din anlayışı olaraq deyil. Onlar etnisitə deyirlər. Yəni, etnik kimliklə din anlayışının bir-birini iç-içə girmiş bir dindir. Məsələn, xristiyanlıq Yahudiliyin içindən çıxmış bir məzhəb olaraq qarşımıza çıxır. Amma sonraki dövrdə, məsələn, deyək ki, Konstantinopolda və yaxud da Bizans imperiyası bunu götürərək mənimsəyir, imperiya dini halına gətirəndən sonra artıq görürük ki, artıq xristiyanlıq deyə bir din geniş vüsət alır. Halbuki onun özü vaxtı ilə, necə deyim, zülmə məruz qalan bir dini yanaşma idi. Məsələn, Yahudiliyin içində həmin dövrlərdə mövcud olan fariseylər var idi, fariseylər məzhəbi. Onlar bunlara etiraz edirdilər, qarşı gəlirdilər. Hətta İsa Peyğəmbərin özünün belə çarmıqla əlaqələndirilməsi onlarla əlaqəlidir. Və son olaraq Allah yenidən bir din deməyim, artıq yeni bir kitab göndərərək, həmin o kitabdan insanları o dəyişdirilən, təhrif edilən, başına min oyun açılan, həmin o mövhumata, xurafata bürünən məsələlərdən ayırmaq üçün yeni bir kitab göndərir. Sonuncu kitabını göndərir. Bunun adını da Quran deyə bilirik biz. Sonraki Quran da bu ortalığa çıxandan sonra insanlar bunu, Quranı təhrif eləyə bilmədiklərinə görə, dəyişdirə bilmədiklərinə görə
ona yüklədikləri məna ilə, yüklədikləri deyək ki, öz fikirləri ilə onu bir növ fərqli istiqamətlərə yönləndirməyə çalışdılar və bunun üçün də bir baz olmalı idi. O bazanda Peyğəmbərə istinad edilən sözlər tərəfindən tətbiq elədilər. Əməvilər bundan istifadə elədilər. Əməvlərdən sonra gələn Abbasilər istifadə elədilər. Osmanlı imperiyasının istifadə elədiyini gördük. Yəni, din anlayışı insanların həyatlarına yön verən, həyatlarını asanlaşdıran bir mexanizm olmasına baxmayaraq, amma bunlar gətirib dini bir növ insanların həyatlarını çətinləşdirən bir din anlayışından gətirib çıxardılar. Elçad bəy, üzr istəyirəm, mən ara sizin söhbətinizə müdaxilə etməyə çalışacağım. Yəni, bunu üzürlü sayın siz. Çünki suallardan, sizin danışdıqlarınızdan artıq suallar doğur. Onda siz demək istəyirsiniz ki, yəni bu dünyada tək din İslamdır. Baxın, İslam nədir o zaman? Bunu birinci bilməliyik. Bizim bildiyimiz İslam, deyək ki, tarixi olaraq baxdığımız zaman 610-cu ildə Məhəmməd Peyğəmbərə gələn bir dinin adı deyil. İslam Musa Peyğəmbərin də dininin adıdır, İsa Peyğəmbərimizin də dininin adıdır, Yusifin də, Musanın da hər birinin. Sadəcə İslam nədir bəs? İslam sülh əminamanlıq deməkdir. Sülh əminamanlıq dini deməkdir, yolu deməkdir. Bunu tətbiq eləyən hər kəs həmin o müsəlman adlandırılan sülh və əminamanlığı bərpa eləyən, bərqərar eləyən insan deməkdir. Amma biz bunu təəssüflər olsun ki, hər bir dini bir-birlərindən əlaqələndirməyə çalışmışıq. Məsələn, adam bir də görsünüz, özünü ateist adlandıra bilir, inkar edir, deyir. Soruşuram, sən kimin tanrısını inkar edirsən? Xristiyanlıqdakı tanrı anlayışını mı? Yahudilikdəki tanrı anlayışını mı? Hinduizmdəki tanrı anlayışını mı? Yoxsa İslamdakı tanrı anlayışını mı? Yaxud da belə deyə bilərik sualı. Həqiqətən siz Allahın Quranda bildirdiyi Allah təsəvvürünü mü inkar edirsiniz? Yoxsa insanların özlərindən uydurub adını İslam qoyduqları bir rəvayətlər zəncirindəki Allah təsəvvürünü mü inkar edirsiniz? Bunları bir-birindən fərqləndirməliyik. Fərqləndirdiyimiz zaman görəcəyik ki, bəli, bizim məsələn Tanrı təsəvvürümüz, Allah təsəvvürümüzdə ciddi yanlışlar var. Allah bizə özünü o cürə təqdim eləmədiyi halda biz Allahı intiqam alan, zalim olan, unudan bəzən, yaxud da iki əli olan, iki əlinin də sağ tərəfdə olduğunu iddia eləyən bir insan, Tanrı tipli bir məxluq kimi təqdim edildiyini şahid oluruq. Amma Allah bizdən Quranda bunu istəmir. Məsələn, orada deyir ki, Allah tərcüməsindən verirlər ki, Allah istehza eləyər və yaxud da Allah həya eləyər. Allahın, üzr istəyirəm bu ifadəmə görə, həya etməyə, utanmağa layiq bir davranışı, hərəkəti mi var, siz belə bir tərcümələr verirsiniz? Ona görə baxıraq ki, həqiqətən İslam bu insanların təqdim elədiyi bir din deyil. Onda, üzr istəyirəm, Elçad bəy, siz onda deyirsiniz ki, tərcümələr doğru deyil. Bəli, tərcümələrdə çox ciddi qüsurlar var. Onda bir şey demək istəyirəm, İslam sülh dinidir deyil, sülh dini. Amma məsələn, Quranda Maidə surəsi 51-ci ayədə deyir ki, Yahudilər və xristiyanlarla dost olmayın. Çünki onlar bir-birlərinin dostudurlar. Onlarla dost olan insanlar onlar kimidirlər. Baxın, buyurun. Amma məsələn, gördük ki, bunu həyatda, praktikada daha doğrusu biz gördük ki, bəzi o dost bilmədiyimiz deyək ki, millətlər və ya devlətlər bizə çətin günlərimizdə dost oldular, dayaq oldular. Buna münasibətiniz? Baxın, bu da oradakı yanlış tərcümənin bir nəticəsi olur ki, Peyğəmbərimizin özünün Yahudi xanımı olub. Peyğəmbərimizin özünün Xristiyan xanımı olub. Yəni, bu insan əgər bir ailənin içindədirsə, bundan övladları dünyaya gəlmə ehtimalı varsa, bu insan ondan nəyi gizlədəcək? Nəyi dost tutmayacaq? Artıq dostluqdan da ötəri bir doğmalıq var orada. Bir artıq bütünləşmə var orada. Oradakı Yahudi və Xristiyanla bağlı işlənən ifadələr əslində müəyyənlikdə gələn, düşmənçilik eləyənlərdən bağlı olan bir misaldır. Yoxsa bunu hər kəsə aid eləmək mümkün deyil. Məsələn, bu günlərim kiminsə Yahudi olması, Xristiyan olmağı və yaxud da Azərbaycanlı doğulmağı, Kürd doğulmağı özünün seçdiyi bir qərardır mı? Təbii ki, xeyr. Mən heç özüm öz cinsimi belə seçə bilmirəmsə dünyaya gələndə, mən bu günlərim öz quruluşumu, zahiri görkəmimi belə özüm seçə bilməmişəmsə, valideynlərimi özüm seçə bilmirəmsə, yaşadığım mövqeyi, coğrafi mühiti özüm seçə bilmirəmsə, mən bunu necə əlaqələndirə bilərəm ki, həqiqətən, məsələn, mən filan tayfadan, xalqdan, millətdən olduğuma görə ya lənətlənmiş oluram, ya da məni heç kim dost tuta bilməz. Bu doğru ola bilərmi belə bir şey? Qətiyyən. Ona görə də
Həmişə mən deyirəm ki, Quran özü ayələri bir-birini açıqlayır. Baxmaq lazımdır ki, bu ayədən bağlı deyilən ifadələr başqa ayələrdə necə keçir. Baxın, adicə insanların Qurani-Kərimi Allah özü Fussilet surəsinin ilk ayəsində də qeyd edir ki, Quranın müfəssəl olaraq izah olunubdur. Yəni, harada izah edib? Quranın özündə izah edir. Acə bir misal deyəcəm sizə. Bu günləri müsəlmanlar namazlarında hər gün gündə dəfələrcə oxuduqları Fatihə surəsi. Orada başlayanlar ortasında deyir ki, Məliki Yevmiddin, din gününün maliki. Din gününün maliki nədir? Allah bunu heç kimə izah eləməyə imkan vermədən İnfitar surəsinin axırıncı 3 ayəsində açıqlayır. Və mə adraka mə yevmiddin, din gününün nə olduğunu sən hardan biləcəksən deyə orada 3 ayədə bunu qeyd edir. Yəni ona görə ayələrə biz baxdığımız zaman kontekstdən çıxarma deyil, siyak-sibak deyilən əvvəlinə sonrasına, həmin o sözün özünün müəyyənlikdə gəlib gəlmədiyinə, ümumə şamil edilib edilmədiyinə, xüsusi bir tərəfin olub olmadığına, ondan başqa həmin ayənin digər ayələrlə əlaqəsini Quranda görürük ki, məsələ tamamilə bizə verilən tərcümə kimi deyil. Elşad bəy, siz qismən cavab verdiniz indi verəcəyəm suala, amma mən yenə də bu sualı sizə vermək istəyirəm. Çünki bu, belə deyək, sadə xalqın içərisində ən çox onları düşündürən, belə deyək, bu suallardan biridir. Məsələn, deyirlər ki, Allah onsuz da 2 kitabı göndərmişdi. 3, bilirsiniz, səmavi kitablardan ikisini göndərmişdi. Bəs nəyə görə belə bir məcburiyyət hiss elədi ki, 3-cü kitabı da göndərdi? Bu insanlar arasında çox verilən sualdır. Yəni Allah belə deyək, öz işini bilmirdi ki, əvvəldə nəyə yazmaq, nəyə insanlara fikirlər, hansı fikirləri yetirmək lazımdır. Nəyə görə bu məcburiyyət hiss olundu ki, 3-cü kitabda gəlsin? Baxın, əslində bu 3 kitab və yaxud da 4 kitab anlayışı doğru bir anlayış deyil. Təəssüflər olsun ki, ilahiyyatlarda həmişə bunu öyrədirlər ki, deyirlər Davud Peyğəmbərə verilən Zəburdan bəhs edirlər, Musaya verilən Tövratdan bəhs edirlər, İsa'ya verilən İncildən bəhs edirlər və Muhammedə verilən Qurandan bəhs edirlər. Amma Qurani-Kərimin Ənam surəsinin 82-ci ayələrindən 89-cu ayələrinə qədər baxanda orada 18-19 Peyğəmbərin adından çəkildiyini bəhs edildiyini görürük və orada onların hər birinə kitab verildiyini, hikmət verildiyini xüsusi olaraq vurğulayır. Yəni bu günləri bir insan gəldiyi zaman ki, mən Allahın elçisiyəm, bunu necə sübut edəcək? Əlində bir vəsiqəsi olmalıdır. Bir gətirdiyi Allahdan vəhyi olmalıdır. Bu olmasa, hər hansı bir möcüzə ilə və yaxud da hər hansısa bir başqa bir xüsusi formatla bunu sübut eləyə bilmərsiniz. Ona görə də Allah hər bir göndərdiyi elçisinə kitab verdiyini deyir. Bu kitab nədir? Məsələn, həqiqətən Quranda verilən, Quranla Tövrat dediğimiz kitab ayrıdırmı və yaxud da İncil dediğimiz ayrıdırmı? Bugün mövcud olanlara baktığımız zaman o ayrılığı görebilirik. Çünkü bugün Allah'ın bildirdiği kitap deyək ki, əgər həqiqətən o Tövrat olmuş olsaydı, həmin oradakı Tanaq deyilən, Tanağın da bir bölümü olan Tövratda, Torada, ilk 5 kitabda, bir də baxırsınız ki, orada Lut Peyğəmbərin, üzr istəyirəm tamaşaçılarla, qızları ilə yatmasından bəhs edildiyinə şahid oluruq. Və yaxud da Süleyman kimi bir kralın, bir peyğəmbərin müxtəlif xalqlardan aldığı xanımlarının xoş eləməkdən ötəri onların bütlərinə sitayiş elədiyini, hətta kafir olaraq elan edildiyini şahid oluruq. Amma Quran bunların hamısına bəraət verir. Məsələn, Quranına baxırıq, Bəqərə surəsinin 102-ci ayəsində Süleymanın kafir olmadığı orada xüsusi olaraq vurğulanır. Ondan başqa Lut əleyhissalamla bağlı heç bir zaman belə bir ifadə işlədilmir. Tam əksinə elə bir anlayışın ola bilməyəcəyi vurğulanır. Ona görə görürük ki, Quranın bildirdiyi Tövrat dediğimiz bu deyil. Məsələn, bilirsiniz ki, Amerikanın özündə yaşayan 6 milyondan çox Yahudi var. Həmin o Yahudilərdən 4 milyonu reformist deyə adlandırdığımız həmin o məzhəbin nümayəndəsidir. Onlar özləri də qeyd edirlər ki, bugünkü əlimizdə mövcud olan Tora dediyimiz kitab və yaxud da Tanaq dediyimiz kitab bizi kültür olaraq birləşdirsə də, biz bilirik ki, bu masa başında yazılmış bir kitabdır. Məsələn, İncil. İncil həqiqətən Quranda bəhs edilən İncil bugün xristiyanların özlərinin Evangeliya dedikləri İncillə eynidir. Təbii ki, xeyr. Çünki Allahın dediyi İncilə baxırıq, Əl-İncil söhbəti və xristiyanlığın əlindəki İncilə baxırıq ki, həmin oradakı İncildə nədən bəhs olunur? Məsələn, baxırıq ki, orada da əsasən 4 İncildir. Kimin İncildir? Mattanın İncilidir, Markın İncilidir, Lukanın İncilidir, Yuhannanın İncilidir. Ondan sonrası gəlir elçilərin işləri və yaxud da həvarilərin işləri deyə başlayır. Sonra Pavelin məktubları və digər həvarilərin məktublarından bəhs olunur və ən axırda da 27-ci kitab olaraq Vəhy bölümü ilə bitir. Yəni orada 4 İncil olaraq qəbul edilir. Bu 4 İncildən də 3'ü sinoptik İncillər olaraq qəbul edilir.
4'ü kanonik olarak qəbul edilir. Digərləri məsələn heç bir zaman səhih olaraq deyə biləcəyimiz anlayış olaraq qəbul eləməyibdir. Məsələn, Filip İncili var və yaxud da Məryəm İncili var və yaxud da İsa'nın uşaqlıq İncili var və yaxud da sonrakı dövrlərdə ortaya çıxdığı deyilən Barnabas İncili var. Bunları məsələn qəbul eləməyibdilər. Ona görə buradakı anlayış nədən ibarətdir? Həmin orada İncillərə baxdığımız zaman biz o İncili, mövcud olan İncilləri Quranla müqayisə eləməyimiz mümkün deyil. Çünki mövcud olan İncillər Peyğəmbərin, sonuncu Peyğəmbərimiz olan Muhammed Peyğəmbərimizin həyatı ilə yazılan siyər dediyimiz və yaxud da Peyğəmbərin həyatından bəhs edilən məğazi dediyimiz və yaxud da onun həyatından bəhs olunan bioqrafiya dediyimiz kitablarla müqayisə eləyə bilərik. Niyə? Çünki orada marka görə İncil dediyimiz zaman ona görə İncilin bir növ İsa'nın həyatından, doğuluşundan, sonra onlara görə çarmıxa çəkilməsi, sonra orada yenidən dirilməsi və göyə yüksəlməsi ilə bitən bir anlayışın şahidi oluruq. Matta biraz daha fərqli şəkildə qeyd edilib, Luka fərqli, Yuhanna bunların üçündən də fərqli şəkildə, hətta Yuhanna İncilinə ona görə Gnostik İncil də adlandırırlar. İndi gələrəm digər məsələyə. Allah əgər həqiqətən bu proses davam eləmiş olsaydı, onlar qalmış olsaydı, yeni bir din və yaxud da yeni bir kitab, din deməyim, bu ifadəm yanlış olar, yeni bir kitab göndərməyə ehtiyac yaranar mıdır? Təbii ki, xeyr. Allah Quranda deyir ki, zikri biz indirdik və onu biz qoruyacaq, demir Quranı. Zikir deyir. Bu zikir nədir? İsa'ya verilən də zikr eynidir, Musa'ya verilən də zikr eynidir, Nuh'a verilən də, İbrahimə də, digərlərinədir. Orada nədir? Həmin bunların içinin mahiyyətləri hamısı eynidir. Amma biz Musa Peyğəmbərə verilən kitabdan, məsələn, Məhəmməd Peyğəmbərdən bəhs edilib edilmədiyini gözləməyimiz absurd olardı. Çünki Məhəmməd Peyğəmbər yaşamayıb ki, Musa Peyğəmbərin kitabında ondan bəhs olunsun. Və yaxud da Musa Peyğəmbərin kitabında İsa Peyğəmbərin həyatından bəhs edilməyini də gözləyə bilməzdik. Halbuki Məhəmməd Peyğəmbərə verilən sonuncu kitabda görürük ki, bəli, orada Musadan da bəhs olunur, İsa'dan da. Yəni, özündən əvvəlkilərdən bəhs olunur, bəli, sonrakılar yox. Ona görə deyə bilirik ki, bəli, zikir bütün həm Quranda, həm Tövratda, həm İbrahimə verilən kitabda, həm Haruna verilən kitabda, həm İsmailə verilən kitabda hamısında eyni olub. Məğzi, mahiyyəti eyni olub hər zaman. Bəli. Amma bilirsiniz ki, insanlar arasında belə bir fikir də var. Daha çox sıx-sıx, yəni tez-tez biz bunu eşidirik bu fikri ki, bu Quran sırf ərəblərin həyat tərzinə uyğun olaraq yazılan bir konstitusiyadır. Çünki niyə? Orada bir çox misallar gətirirlər. Məsələn, orada qidalarda xurmadan bəhs eləməkləri, ki, xurmanın adı qida kimi çox tez-tez keçir. Dəvə südü deyək ki, orada tez-tez keçir. Niyə başqa, belə deyək, deyək ki, dünyanın 1001 neməti var. Niyə onların adı keçmir? Ona görə bunu əsaslandırırlar ki, bu sırf ərəb xalqına deməli yazılmış konstitusiyadır. Birincisi, gəlin buradan başlayaq ki, birinci, Quran heç bir zaman konstitusiya ola bilməz. Çünki konstitusiyada hər hansısa bir peyğəmbərlərin və yaxud da hər hansısa bir qissələrindən, hekayələrindən bəhs edilməsi absurd olar. Bunun çünki bəzən elə ifadə edirlər ki, konstitusiyadır, digərləri peyğəmbərə istinad edilən hədislərdə müəyyən məcəllələrdir. Bəli. Bunlar tamamilə yanlış fikirlərdir, bunun doğruluq payı yoxdur. Bu məsələnin bir tərəfi. İkinci tərəfə onu qeyd eləyə bilərik ki, məsələn, sizin dediyiniz kimi ərəblərə gəldi. Məsələn, bu birinci dəfə gələndə kiməsə gəlməlidir. Ya Azərbaycana gələndə kiməsə gəlməlidir, Azərbaycanlılara gəlməlidir və yaxud da Amerikanlara gələndə kiməsə gəlir və orada gələndə onların anlamadığı, bilmədiyi bir misalı verməyi biraz absurd olardı. Məsələn, təsəvvür edin ki, ərəblərə gəlmiş və yaxud da Azərbaycana gəlmiş bir kitabda avokadodan bəhs olunur. Yəni, bizim bilmədiyimiz məsələdən bəhs edilməsi bizim üçün gülünç doğurardı və bizə bunun inamsızlığı da yaranardı ki, bu nə qədər doğru olar. İndi gələm digər məsələyə. Quranın özəlliyi və xüsusiyyəti elədir ki, ərəb cəmiyyətinə xüsusi olaraq müraciət eləmir. Müraciət eləyən də bəşərə müraciət eləyir. Məsələn, dəvə kimi tərcümə edilən bəzi ayələrə baxırıq ki, dəvədən bəhs olunmur. Məsələn, biz də indiyə qədər elə bilirdik ki, deyir, dəvəyə baxmırlarmı necə yaradılıb? Bəli, bu günlərim zoologiyaya və yaxud da bununla bağlı çəkilmiş müəyyən sənətli filmlərə baxanda dəvə ilə bağlı möhtəşəm bir yaradılışı görə bilirik. Amma ayəyə baxanda, həmin orada sözə müraciət eləyəndə və lüğətlərdə buna baxanda görürük ki, həmin söz dəvə yox, məsələn, sürü mənasında istifadə olunduğu kimi eyni zaman buludlardan bəhs olunur. Dəvə ilə əlaqəsi yox. Onda ciddi bir tərcümə problemi var deyirsiniz. Bundan başqa, baxın, sizə bir şey deyim. Deyirlər, vəddin və zeytun və turi sinin və həzəl bələdil əmin deyə. Məsələn, Tin surəsi var. Orada birinə əncir deyirlər. Ümumiyyətlə, ərəblərdə əncir olmuyor.
İkinci gəlir zeytun. Zeytundurmu? Məsələn, bizim bir təfsir alimimiz var idi, müəllimimiz var idi. O Quranda bəhs edilən həmin o meyvələrdən və yaxud da müxtəlif adları çəkilən tərəvəzlərdən və s. bir kitab yazmışdı. Amma bunu araşdıranda baxırsınız ki, zeytun nədir? Misal. Zeytun baxırsınız ki, adicə İsa Peyğəmbərə Yerusəlimdə, Qüdsdə, Zeytun dağında vəhyin gəlməsi ilə bağlı olan bir prosesi olaraq görürük. Niyə? Çünki əvvəldə tin əncir gəlir. Məsələn, Fransada yaşamış Muhammed Hamidullah Sorbonne Universitetində dərs deyirdi. O da məsələn ənciri Siddhartha Gautamaya əncir ağacının altında aydınlanması, yəni vəhyin gəlməsi kimi təqdim edib, təfsir edib. Ondan sonra gələn çünki 3-cü ayda nə deyir? Və həzəl bələdil əmin. Bu bələd, bəldədə əmin olan, güvənli olan bəldə, yəni misal gətirir, onu Məhəmməd Peyğəmbərə gələn vəhy kimi təqdim edibdilər. Bəzən Tur-i Sinanı da Musa Peyğəmbərə gələn. Düzdür, mən bu fikirdə deyiləm əslində. Çünki bunun da başqa bir tərcüməsi var əslində. Yəni demək istəyirəm ki, belə bir alternativlər də var. Yəni orada bizim bildiyimiz, məsələn, Bəqərə surəsində bəhs olunur ki, Yahudilərə manna kaşa verdilər, onlar soğan istəyirdilər, bunu istəyirdilər. Ondan sonra bildirçin əti göydən töküldü, bunu yedilər. Bunlar baxırıq ki, əslində orada ifadə edildiyi kimi deyil. Yəni ona görə bunu biz ərəblərə məxsus bir qida rasionu və yaxud da ərəblərə məxsus olan bir kitab kimi təqdim edə bilmərik. Orada bəhs ediləndə sadəcə ərəblərin də bildiyi, onların da inkar edə bilməyəcəyi bir məsələdən bəhs olunur. Amma Quranın özəlliyi odur ki, bu günləri Ərəbistanda gəlməsinə baxmayaraq həmin yarımadada Avstraliyada gələn, yaşayan aborigenlərə də müraciət eləyir. Deyək ki, Cənubi Amerikada yaşayan, vaxtı ilə yaşamış Mayalılara da müraciət eləyir. Sibirdə yaşayan deyək ki, Yakutlara da müraciət eləyən bir kitabdır. Elə olmasa bu kitab ümumbəşərliyini itirər. Elşad bəy, siz bir kitab yazdınız, İslamda yoxdur kitabı və bu kitab təbii ki, başqa dövlətlərdə də, qonşu Türkiyədə də çox səs yaydı və bu kitabı yazmağa sizi nə məcbur elədi? Yəni, Quranda nə yoxdur? Əslində çox şey var və olmayan şeylər də çoxdur və siz başladınız olmayanlardan. Bu çox önəmli bir mövzudur. Bax, məhz o Quranda nələr yoxdur? Bunları yazmağa sizi nə məcbur etdi? Yəni, nələri gördünüz ətrafında İslam dininin nə qədər yanlış anlaşıldığı? Çox sağ olun Zeynəb xanım. Bu da çox maraqlı bir sualdır əslində. Baxın, bu mənim sonraki dövrlərdə yazmağı planlaşdırdığım bir kitabın adını qeyd elədiniz. Əslində siz Quranda yoxdur, gələcəkdə yazmağı planlaşdırdığım. O yazdığım kitab İslamda yoxdur idi. Nə idi? Məsələn, mən baxırdım ki, niyə yoxdur? Müsəlmanlara öyrədilən ilk sözdən də məsələn, kəlmə-i tövhid deyirlər. Tövhid kəlməsi. Allahın təkliyini, birliyini anlamaqla bağlı həmişə deyirdilər ki, Lə iləhə illallah. Lə iləhə, lə yoxdur deməkdir. Bəli. Lə iləhə, Tanrı yoxdur. İnkarla başlayır, sonra təsdiqə keçir. Mən də birinci bu inkarı əsas götürərək, olmayanları qeyd edib, digərlərinin olduğu mənasına gəldiyini qeyd eləmək istədim. Yəni, olmayanlar çox azdır. Bəli. Olanlar daha çoxdur. Haramlar çox azdır, halallar daha çoxdur. Bunu təqdim eləməyə çalışdım. Misal üçün, mənim qarşılaşdığım məsələ azyaşlıların ərə verilməsi və yaxud da evləndirilməsi. Bəli, o barədə danışmaq istəyirdim. Buyurun. Sizdən üzr istəyirəm, müdaxilə elədim. Çünki bu çox yaralı bir mövzudur. Bilirsiniz ki, hər zaman insanlar içərisində çox fərqli fikirlər yaranır bu barədə və İslam dinini də çox zaman gözdən salan bir mövzudur, bilirsiniz. Azyaşlılarla evlilik və eyni zamanda qohum evliliyi. Siz bilirsiniz ki, dövlətimiz artıq rəsmi şəkildə də qərar verdi ki, yəni azyaşlı qızlarla evlilik olmaz və ya daha doğrusu qohum evliliyinə rəsmi şəkildə bilirsiniz ki, qərar verildi ki, qohumlularla evlilik olmaz. Və çox təəssüf ki, müsəlman dövlətlərində çox qədim zamanlardan bu günə qədər az yaşlılarla evlilik və qohum evliliyi də davam edirdi. Yenə də edirdi və elm də isbat etdi ki, qohumlarla evlilik olmaz. Çünki uşaqlar xəstə və şikəst doğula bilirlər. Amma bu, İslamda vardı. Deyək ki, Quran bizə hər şeyi doğru əgər başa salmağa çalışırsa, niyə bu barədə orada bəs yoxdur? Baxın, bu iki fərqli bir sualdır. Birincisi, azyaşlıların evləndirilməsi, digəri qohum evliliyi. Birincisi, azyaşlıların evləndirilməsindən bəhs edək ki, birincisi, Quranda belə bir ayə yoxdur. Quranda, məsələn, nikah yaşı deyə bildiyimiz ruş deyilir.
Təəssüflər olsun ki, bu günləri belə bir anlayış formalaşdırılıb ki, qız uşaqları və yaxud da oğlanlar müəyyən fizioloji bir inkişafa gəldikləri zaman, artıq qızlar regl gördüyündə və yaxud da oğlanlar müəyyən bir həddə gəldiyində onlar ailə həyatı qura bilərlər kimi iddialar ortaya atırlar. Amma Qurana baxdığımız zaman Nisa surəsinin səhv eləmirəmsə 6-cı ayəsində də orada rüşd deyir. Rüşd nədir? Yəni bir insanın varidatı idarə eləyə biləcək bir yaşa gəlməsi ilə əlaqəlidir. Bu da şəxslərə görə dəyişə bilər. Ona görə konkret nikah yaşı dediyimiz anlayış heç bir zaman azyaşların ərə verilib və yaxud da evləndirilməsi ilə bağlı ola bilməzdi. Bunu nə ilə əlaqələndirirlər? Bunu deyək ki, sonuncu Peyğəmbərimizin güya 50 yaşı olanda 6 yaşlı Ayşə adlı qızla nişanlanması təkrar güya 3 il sonra 53 yaş olanda 9 yaşlı Ayşə ilə zifafa girməsi kimi təqdim edirlər. Və bununla bağlı Oksfordda bir müsəlman gəncimiz bir ciddi elmi iş götürdü, araşdırdı və o dissertasiyasını müdafiə elədi və bu məsələnin kökünün hardan gəldiyini qeyd eləmişdi və gətirdi İbn Hişam adlı bir şəxsin belə bir evliliyi özü həyata keçirdiyini və bunun üçün də Peyğəmbərin adından istifadə eləyib elə bir uydurmanı ortaya atdığını və bunun da geniş yayıldığını, sonra da hədis kitablarında vüsət alıb Peyğəmbərin adından yayıldığını isbat elədi o adam. Amma baxırıq ki, bu harda gəlir? Quran-ı Kərimdən sonra bugün müsəlmanların əksəriyyəti ən mötəbər kitab kimi təqdim elədikləri və Qurana alternativ kitab kimi vəhy məhsul olduğunu qeyd elədikləri, məsələn, sünnilərin İmam Buxarinin Səhih deyə adlandırdıqları, Səhih Buxari deyə məşhur olan həmin kitabında olduğunu gördük. Belə bir şeyin olmağı mümkündürmü? Mümkün deyil. Quran-ı Kərimdə belə bir anlayış varmı? Belə bir anlayış ola da bilməz. Məsələn, heyz görməyən adına, məsələn, Quran-ı Kərimdə ayədə deyir, ləm yəhidnə, hələ heyz görməmiş. Bunu məsələn biz həkimlərdən də soruşduq ki, normal müəyyən yaşda olan qadınlarda da və yaxud da yaşlı bir qadınlarda da belə bir prosesin olması mümkündür. Yəni bunu uşaqlarla əlaqəli istifadə edilməsi absurddur. Çünki uşaqlara, qız uşaqlarına heyz görməyən bir uşaq deyilməz. Çünki uşaqdırsa bilirsən ki, bu tamam başqa bir məsələdir. Ona görə belə bir yanlışın insanlara sirayət etdirilib və bəzi geridə qalmış ölkələrdə əsasən də bunun bəli və hətta başlıq adı altında və yaxud da qız uşaqlarının satıldığına şahid oluruq. İndi məsələnin digər tərəfi. Məsələn, müəyyən bir dövrə qədər Azərbaycan qanunvericiliyində də deyək ki, 17 və 18 yaşında evlilik tanınırdı. Sonra gender bərabərliyinə görə bu məsələ aradan qalxdı və 18-18 oldu. Hətta 17 yaş olduğu zaman bəzən icra hakimiyyətləri xüsusi icazə alınmaqla 17 yaşı deyil, 16 yaşdakı qızların da ərə verilməsinə icazə verilə bilirdi. Bu sadəcə rəsmi qeydiyyata alınırdı. Deyək ki, bu son dövrlərdə artıq Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin də məsələni gündəmə gətirməsi ilə bu məsələlər sonra Birləşmiş Millətlər Təşkilatının əhali fondu olan UNFPA tərəfindən hər dəfə qeyd edilməsindən sonra bəli, belə bir məsələ dəyişdi. Artıq Milli Məclisdə də bunlar artıq bir qanun olaraq qarşımıza çıxır ki, 18 yaş artıq budur və 18-dən əvvəl olduğu zaman az yaşlı sayılacaq. Yəni dövlət bunu müəyyən bir mərhələdən sonra dəyişə bilir. Amma indi gələk İslamda qohum evliliyi ilə bağlı. Qohum evliliyi ilə bağlı bir qadağa yoxdur İslamda. Hər nə qədər dövlətimiz bu qadağanı qoysa da, konkret olaraq belə bir qadağa yoxdur. Bunu da niyə? Çünki İslam hər hansısa bir bölgə üçün gəlməyib. Amma elm isbat etdi ki, qohum evliliyində şikəst və xəstə uşaqlar doğulur. İndi gəlirik bir məsələyə. Məsələn, elm isbat etdi dediyimiz məsələ, elm vaxtı ilə, elm dediyimiz məsələ biraz fərqli birdir. Science dediyimiz anlayışda, məsələn, insanın kör bağırsaq olaraq bildiyimiz apendisitlə bağlı da, onun da insanın təkamülü nəticəsində artıq qalmış bir orqan olaraq təqdim eləyirdi. Amma son dövrlərdə əksini isbat elədi ki, bəli, lazımlı, zəruri orqanlarımızdan biriymiş. Ona görə bunlar dəyişir. Elm dediyimiz anlayış dəyişkəndir. Elm neysə halal və yaxud da haram qoymur. Və yaxud da atom bombasını düzəldə bilər. Amma atom bombasını atmaq olar, atmaq olmaz anlayışla qarışmır. Bu onun məsələsi deyil. Bu fəlsəfənin məsələsidir və yaxud da onun gözəl olub olmaması, estetikanın məsələsidir. Bunlar tamamilə fərqli məsələlərdir. Çünki elm dediyimiz zaman hər şeyi biz elm deyirik. Amma elmi yanaşma nədir? Statistika ola bilər.
Deyək ki, statistik məlumatlar göstərdi ki, belə Azərbaycanda qohum evliliyi ilə dünyaya gələnlərin əksəriyyətində bu yanlış proseslərin getdiyini gördük. Və bu genin dəyişməsi üçün dövlət müəyyən bir müddətə belə bir qadağanı gətirmək mümkündür və bunu da həyata keçirdi. Amma din bəzi yerlərdə elə bir şey var ki, kimsə əmioğlu, əmi qızı evlənibsə, bu xəstəliklər yoxdursa və statistikada həmin o deyilənləri təsdiq eləyirsə, o zaman əgər din haram qoymuş olsaydı, onların evlənməyi ilə bağlı məhdudiyyət yaranması dinin özünün dar çərçivəyə salınmasına gətirib çıxarardı. Halbuki bunu eləməklə din ümumi götürür. Amma dövlət sabahları müəyyən addımla, məsələn deyək ki, dində kimsə maska taxmağı da yoxdur. Amma dövlət gördü ki, pandemiya dövründə bu yoluxucu xəstəliyin, pandemiyanın və yaxud da koronavirusun yayılma səbəbləri kimi bunu qəbul elədi və ona görə maska çıxartdı. Amma din bunu qadağan eləsəydi ki, yox, maska taxmaq haramdır, dövlət də bunu eləsəydi, görərdiniz ki, o zaman ciddi problemlər yaşayardı. Neynədir o zaman? Dövlət müəyyən bir müddətə belə qadağalar qoyur, sonra o qadağanı aradan qaldırır. Və yaxud da üzr istəyirəm, birini də qeyd edeyim. Məsələn, Məhəmməd Peyğəmbərin özü orada sitə dövləti deyirlər. Bir deyək ki, rəhbər şəxs olaraq qızılı qadağan eləyir kişilərə. Niyə qadağan edir? Çünki qızıl həmin dövrdə zinət əşyası deyil, eyni zamanda iqtisadiyyatın əsas amillərindən biri olan alış-veriş formatı idi. Yəni, bunun aradan çıxması ilə, kişilərin də artıq zinət əşyası olaraq bunu istifadə eləməsi ilə bir növ yeni bir inflyasiya dalğası həyata keçib və insanların alıcılığına mənfi təsir edən bir mexanizm ortaya çıxasıydı. Ona görə Məhəmməd Peyğəmbər şəxs olaraq bunu qadağan eləyir. Amma bu haramdırmı? Xeyr. Çünki Məhəmməd Peyğəmbərin Allah kimi haram qoymaq və yaxud da neysə halal qoymaq heç bir səlahiyyəti, ixtiyarı olmuyor. Çünki o zaman bu Allaha paralel bir Allah kimi, Allahlaşdırılmış Peyğəmbər kimi qarşımıza çıxardı. Məsələ bu istiqamətdə yönələrdir. Ona görə bəzən müəyyən dövrlərdə dövlətlər bəzi addımlar atırlar. Necə ki, bugün məsələn ovlanmaqla bağlı müəyyən bir dövrdə həmin o heyvanların nəslinin artması üçün, nəsillərin tükənməməsi üçün ov dövrünü qadağan elədiyi kimi və yaxud da balıq tutmağı qadağan elədiyi kimi müəyyən dövrlərdə bu da onunla bağlı olan bir qadağalardan biridir. Aydındır. Elşad bəy, söhbət qadınlardan düşmüşkən, çünki bilirsiniz ki, Quranda qadınlar haqqında çox ayələr var. O, ümumiyyətlə, bugün bizim cəmiyyətimizi də narahat edən qadınlar haqqında gəzən bəzi müxtəlif fikirlərdir Quranda yazılan. Mən yenə o barədə danışmaq istəyirəm biraz. Orada, məsələn, deyirik ki, Quran sülh dinidir. Mən məsələn sizin kimi olmasa da özüm bildiyi qədər Quranı oxumağa çalışıram ki, bir kitab kimi, yəni orada nə olduğunu, nə baş verdiyini özüm üçün aydınlaşdırmağa çalışıram. Deməli, Quranda səhv etmirəmsə Nisa surəsidir. Nisa ərəbcə qadın deməkdir hər halda. Doğru mu? Bəli. Qadınlar, bəli. Nisa surəsində hər halda 34-cü ayə idi. Orada yazır ki, o məni çox narahat edən bir döyün söhbətinə getirirsiniz. Orada deyir ki, itaətkarlıq göstərmədikdə qadınınız məsələn onu öğüt verin. Öğüt verdiniz, yenə itaətkarlıq göstərmədisə, bu dəfə yatağını ayırın, ona cəza verin. Yenə göstərmədisə, bu dəfə döyün. Bax, o döyün sözü bəlkə də Quranda olan o bəzi o kəlimələr, belə deyək, insanlar arasında belə yanlış fikirlər yaradır. Bax, bunu aydınlıq gətirsəydiniz, elə mənim üçün də çox maraqlı olardı. Onunla bağlı mən kitabımda qeyd elədim ki, İslamda həqiqətən qadınların döyülməsi deyilən bir anlayışın olmağı absurd olardı. Çünki Allah yaratdığı bir məxluqun digər bir canlı tərəfindən, cins tərəfindən döyülməsinə icazə verməsi Allahın özünün ədalət anlayışına zidd olardı. Amma orada kəlmə işlənir. Təəssüflər olsun ki, o cürə tərcümə verirlər. Ərəb dilində vadribuhunna sözü, məsələn, vurmaq mənasına gəlir. Azərbaycan dilinin ondan ötəri mən vurmaq sözünün kökünü tapmaq istədim. Məsələn, Quran-ı Kərimdə 36-cı surə olan Yasin surəsinin 2-ci səhifəsində var ki, vadrib ləhum məsələn əshabəl qarya. Orada da həmin o daraba feili keçir. Vadrib ləhum məsələn, orada misal çəkmək mənası var daraba feilinin. Başqa bir yerdə keçir, daraba ələl ərd deyə ayağını yerə vurmaq, burada yer üzündə gəzməyə çıxmaq mənası var. Amma nədirsə, qadınlarla bağlı işlənəndə gələndə vadribuhunna döymək mənası veribdilər. Hətta sağ olsun, bəzilərdə mötərizə açıb, bunu biraz yumuşaldıbdılar ki, yavaşca döymək. Yəni, buyurun. Mən hətta başqa bir ayədə də oxumuşdum, amma çox təəssüf ki, onu indi xatırlaya bilməyəcəm, hansı surədə idi o. Deyir ki, məsələn, başqa millətdən olan və ya başqa dinə sitayiş eləyən cariyələri gətirdinizsə, ona İslam dinini qəbul etdirməyə çalışın. Bir dəfə təklif edin,
Etmədisə ikinci dəfə təklif edin, etmədisə üçüncü dəfə döyün deyir. Yox, Quranda elə bir ayə yoxdur. Mən onu tərcümədən oxumuşdum. Yox, Quranda tərcüməsi deyil. Bəzən bəlkə ola bilsin hansısa müəllifin və yaxud da tərcüməçinin öz şərhidir. Quranda elə bir ayə yoxdur. Çünki sadəcə olan Nisa surəsində ki, məcburiyyətlə İslam o din olmaz, doğrudurmu? Əlbəttə, bu riyakar insan yetişdirmiş oluruq. Yəni oradakı nüşuz sözü gedir, qadınlarla bağlı işləndiyi zaman. Eyni söz həmin o Nisa surəsinin başqa bir yerində kişilərin nüşuzundan bəhs olunur. O zaman kişilər nə etməlidir? Bu dəfə də qadınlar mı çırpmalıdır? Yəni burada çırpmaq, döymək anlayışından söhbət gedə bilməz. Müəyyən bir müddətdə insanların bir-birindən ayrı qalması ilə əlaqəlidir ki, bu da insanın zülm verməsi deyil, insanın daha çox həqiqətən öz səhvini anlayıb təkrar bir-birinə qovuşması ilə əlaqəli bir şey ola bilər. Yoxsa döyülən insan döyənə qarşı eyni sevgini göstərə bilərmi? Təbii ki. Sabahların və yaxud da mənim döymək istədiyim kiminsə qızı olduğu kimi sən öz qızının kiminsə tərəfindən döyülməsinə razı olarsanmı? Təbii ki, xeyr. Allah o zaman, baxın, bununla bağlı həmin o rəvayətlərdə belə bir ifadələr də işlədirlər. Çünki Peyğəmbərimiz də deyir ki, qadınları necə olur ki, əl qaldırırsınız, sonra da axşam bir yerdə yatırsınız deyə. Mən də bu sualı verirdim ki, haşa, sənin Peyğəmbər anlayışın Allahdan daha mərhəmətlidir. Sənin Allah anlayışın Peyğəmbərindən daha zalimdirmi? Belə bir din ola bilərmi? Niyə bunu belə bir təqdim edirsiniz? Yəni Peyğəmbərin özü yaxşı problemləri olduğu zaman bircə dəfə əl qaldırıbmı? Xeyr. Orada baxırıq ki, həmin o vurmaq sözü kimi tərcümə olunan vadribuhunna sözdə fərqli səhv tərcümələr verilməyin nəticəsidir. Baxın, adicə Azərbaycan dilinin izahlı lüğəti var. Bəli. 4 cildlik. Həmin o lüğətdə vurmaq mənasından baxdım. Düz hamısının bir-bir ardıcılıqla qeyd olunub 30 mənası var. 60 məna verən sözlər var hətta. Burada xeyr, sadəcə vurmaqdan bəhs eləyirəm ona görə. Həmin o vurmaqdan məsələn deyir ki, qulaq ardına vurmaq. Yəni bunu o fiziki vurmaqla necə əlaqələndirə bilərsən? Və yaxud da göz vurmaq. Və yaxud da indi bəzi içki içən adamların yüz vurmaq kimi istifadə elədikləri. Bunlar hamısı ayrı-ayrı mənalara gələn sözlərdir. Niyə sən ancaq qadınla bağlı məsələdə gətirib bu ifadəni işlədirsən? Bu heç bir zaman doğru ola bilməz. Belə bir tərcüməyə heç bir zaman heç kim haqq qazandıra bilməz. Bunu eləyən insanlar Allaha böhtan atanlardır və eyni zamanda Peyğəmbəri mərhəmətli göstərib yenə də Allahı zalim olaraq göstərənlər və din anlayışını dinidar çərçivəyə salıb patriarxal, ataerkil dediyimiz, yəni kişi yönümlü bir din insanlara təqdim eləyənlərdir. Bu heç bir şəkildə, heç bir vəclə doğru ola bilməz.